8.5'dan danıştı. 8.5. Aslında duyulmamış. Çat incelişti. Gürbette, tek adamla kamerada, herhalde siz de bizden teşerli edersiniz. Çok şey demeye ihtiyacım. Yani geriye dönende o gün vardı, mutlu olur. O güne dönmeyi istemez. Bundan evvel o da hükümet, bundan sonra da evvel Azerbaycan'a gelmiş. Devletimizde bir daha teslim, bunlar kurmaya hazır. Gelecek derbiçi gibi faaliyetini devam ettirme fikrinde olduğunu vurgulayan Ramil Seferov, Qarabağ'ın da tezliyle alınacağına inandığını deyip. Qarabağ'la bağlı müzakereler en yüksek seviyede vardır. Ben Qarabağ'ın bir devlet başımız, devletimizin alakada kurumları lazım destekledikleri şekilde şehirde ve uğurla neticelenecek. Oğlunun vetene kaytarılmasının uzun illerdir devam eden seylerden sonra baş tuttuğunu deyen atası sahip kişi ise bildirir ki sevindirici haberin bu kadar tez baş tutacağını gözlemirdi. Ben beraber hayal edemedim ki gel bu kadar ceza çekecek, yani inmeyecek. Hayatına gelmeyen de ben onu gözlemirdim, bilmirdim. Dedim hakikaten. Ben iki taraflı bu günleri Cenab-ı Prezident elbette ki ömür verdi. Hem İramil'in Macaristan'dan Azerbaycan'a geldi ve hem de Azerbaycan'a ayağını koyan kimi ona fermandan onu affiledi ve o cezası üstüne götürdü. Azerbaycan vatandaşlarının hamısının benim sevincime şerittir. Azerbaycan vatandaşlarının, Azerbaycan halkının başka bizim hürmetli bir çox deputatlarımız var ki, çətin günlerde həmişə Ramilə dəstək olur, bizim ailəyə dəstək olublar və bizi yaşadan da, Ramilə ruh verən də, Ramilə yaşadan da həmin Azərbaycan xalqının bizə göstərdiyi dəstək, bizə verdiyi təskinlik olur. Millət vəkili Gənirə Paşayeva isə Ramil Səfərovun azad olunması ilə bağlı Azərbaycan xalqına göz aydınlığı verir. Ramil millətinin qeyrətli oğludur. Hər zaman milləti vətəni üçün gözəl işlər, yararlı oğul olub, gözəl işlər görüb, hətta həbsxanada olduğu müddətdə belə yenə vətəni və milləti üçün yararlı işlər gördü. Macar dilini öyrəndi, kitabları tərcüm elədi və hər kəsə göstərdi ki, o nə qədər milləti vətəni üçün yararlı vardı. İnşallah o gözəl fəaliyyətlərini, gözəl millətimiz üçün, dövlətimiz üçün gözəl işlərini bundan sonra da davam elətdirək. Ramil Səfərovun vətəninə qayıtmasına görə qurban kəsiləndən sonra o Fəxri və Şəhidlər xiyabanlarını ziyarət edir. Ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edən Azərbaycan zabiti daha sonra Şəhidlər xiyabanına gələrək ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçmiş vətən övladlarının məzarları üstünə tər çiçəklər götürür. Ramil Səfərov Şəhidlər xiyabanındakı Türk əsgərlərinin şərəfinə ucaldılmış abidəni də ziyarət edib. Yaratım, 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 ya